İxtisas toplantısının birinci mərhələsində Naxçıvan Qarnizonunun Simulyasiya Mərkəzində xüsusi proqram təminatına malik kompüter və məşq qurğuları üzərində praktik açışlar keçirilib. Şəxsi heyətin taktiki, texniki və ixtisas hazırlığının yüksəldilməsi, metodiki vərdişlərinin təkmilləşdirilməsi məqsədi ilə keçirilən toplantının ikinci mərhələsində isə heyətlərin səhrə bacarıqları yoxlanılıb. Hazırda davam edən toplantılarda heyətlərin tank təhlükəli istiqamətlərdə açılma hədlərini tutması, tank əleyhinə dəzgahlı qumbaratanlardan düzünə və yarım düzünə tuşlama ilə yaxın və uzaq məsafələrdə hədəfləri məhv etməsi vərdişləri praktiki atışlarla təkmilləşdirilir.